Sigaret elədir ki, tələb eləyir də, qardaş. 120-140 ayda pul çıxır. Heç qanı eləmir, sigareti gündən günə də qaldırırlar. Qanı eləmir, milləti qanı eləmir, qardaş. Çəkməmək lazımdır. Ən düzgün variantı çəkməmək lazımdır. Cibədə nə dərəcədə təsir hər halda mənə öz-özə salır. 250 manat az pul deyil. Qiymətlər yəni, digər ölkələrə baxanda bizdə münasibdir. Yəni, istər yaxın ölkələrə baxanda bizdə həqiqətən münasibdir. Sigaretdir. Ziyandır, amma çəkirik. 200 manat xərcim çıxır. Burnumdan əməliyyat oldum, ondan sonra atdım. Xərcim də ki, günə 3 paçka çəkirdim. Elə bil, günə 7 manat 50 qəpik xərcim çıxırdı. İndi canım dincəlib, biraz kökəlmişəm atandan sonra. Günə 2 manat sigaret çəkirəm. 2 manat. İndi qanun elə deyilməli çəkirik də bunu. Ayda 60 manat. Çox, 60 manat. Bir şey dediyim, sigaretdə tütündən əsər aləmət də yoxdur ki. Kağızdır, qardondur, nədir orada bilmirsən, otdur. Hə, belə də indi vaxtla ləqəli də çətindir. Daha indi bu vaxtda özünüz bilirsiniz ki, iş gücü də biraz yoxdur. Ona görə, amma mən məsələn indi görürəm ki, ucuz sigaretə çox meyillənir insanlar da. Tələbatı ucuzadır bu saat, cibinə görə də. Bir ay məsələn 70 manatdan çox çıxırdı. Amma indi kesmişəm onu tərqizməyəsən onları, heq edirlərəm.